Başka el işi axtarın. Bu mənim işimdir. İşin olmasın. Onun için göz koyublar. Tesla pulunu çıxarmışsan. Ağlama. Sen de pulu hesablayırsan. Valla. El işi sen konkret raskod edirsən. Mama, ad günümü gedirik keşirtmeye. balası saxla sonra çıxart edilirim. Mən canlı açanda eləyirdim. Ha, balansı saxla. Çok sağ ol, Eliş. Mama orada yayışıdırsın da yorumları atır başka otakla. Ha, Turalın əvəzinə Eliş geldi. Eliş kızdı, Elişin beyni çöndü. Eliş kız değil, oğlandı. Elişe bakın, sizi necə seçtirir klipi, onu deyin, potensial hanımsız. Məni, aa, klipdə çox maraqlı oldum. Deməli, mən TikTok'da ən axırıncı, yəni, baxa bilərsiniz. Mattin deyəsi oxuyur. Yorxunam əslində bu mağını post paylaşmışam. Axşama. Can. Can, çox sağ ol. Ha, deməli, axırıncı postum var. Yorxunam əslində. Onun yorumların yoruma yaz, kimsə mənə tağ eləyib, kimsə eyli tağ eləyib və məni tağ eləyiblər ki, yazıblar ki, biz istəyərdik təzə klipdə bu xanımı görək. Və ondan sonra da Eylin, Elginin menedjeri mənə yazıb. Klipdə çəkilməyə təklif elədi. Mən düzdür, birinci dəfə fikirləşdim, bəlkə fake-dir. Sonra dedim ki, okey, risk eləyərəm. Əslində, mən ümumiyyətlə harası çəkilişə falan gedmirdim. Dedim, okey, risk eləyərəm. Mədəni yazırdım, ona görə də razılaşdım. Tağ eləyib, bəli. Və ondan sonra da özüm Elgünlə görüşdüm. Şəhərdə görüşdük, danışdıq. Biz də ondan sonra belə danışırdı, elə bir 10 il bir-birimizi tanıyırıq. Və belə də klip çəkmişik və bizə deyiblər ki, ən rahat, ən asan iş işləmək mənlə idi. Çox belə səmimi, çox belə rahat iş idi həqiqətən. Bizə heç bir problem çəkilişdə çıxmamışdı. Əla idi belə. Sabina, все, кто не присылает подарки, пускай вместо этого бьют по экрану. Хорошо. Бейте, бейте, тыкайте. Лайкаем экран. Çox sağ ol, Eliş, ürəksən. Ekran tıklayın. Anam dedi, ekran tıklayın. Valla, mən dünən... Kendim ağırınca bomba məcdədim. Tipo, anne, bu sılışın çok damışın. Ay, şiriblər. Getdim, saat 2 idi. Saat 2-də getdim gül tükkanı axtarmağa. Elə fikirləşdim ki, gül tükkanı heç yerdə olmayacaq. Şükür ki, tapdım. Gül tükkanı tapdım, girdim, amma orada çox baha idi. Tvoy menedjer, ne moy menedjer, ayıvo menedjer. Ha, getdim, güllər çox... Uy, gülür, çox sağ ol. Çox sağ ol. Ha, getdim, deməli, orada güllər çox baha idi. 100-dən yuxarı, 100-100-ə. 50-60. Mən də oğlanım, belə baxıram, deyirəm ki, dilənçi oxşadım, Allah özümü dilənçi kimi hiss elədim. Dedim ki, anamın ad gündür, saat 2-dir. Xayiş edirəm, biraz aşağı verə bilərsiniz. Mənə baxır, deyir, okey, sizdə nə qədər var, deyirəm, bu qədər. Deyir, yaxşı. Bugün sizə indirim eləyəcəm. Ay da, çox sevinim. Amma prosta ki, mən oradan saat... Taksiyə baxıb, xiyar, mən saxlayıb, heç gözləmib məni. Mən saat 2-də tək, 15 dəqiqə, 10-20 dəqiqə piyada yol gedirdim. Saat 2-də günlə, çaman, yəni nə fikirləşəcək? Gedirdim, hər maşında saxlayır, qorxdum ucu, yəni. Qaçıb, axırda qaçdım, bir dənə zadini verdim, getdim. Qaçdım, qorxdum. Nə bilim, biri saxlayıb, dalınca getirdi. Sonra baxırdı, baxırdı. Yəqin ki, elə başa düşüb ki, mən uşağa zadağı xoşayıram bu saçla. Yəqin ki, elə bilib ki, mən balacam, getdi. Yaxşı ki, getdi, əl çəkdi. Hə,
Həqiqətən biraz şeyir, narahat idim dünən. Mama deyir, mama mənə kolonka verdi. Deyir, çox muzika. Mahnı verdi, deyir, mahnı olmadı. Bugün mənim ad günümdür. Elişdən sonra utandı mı canlıda oturmaya? Хорошо. Мама үчүн коёрук Шатунов, Шатунов, Шатунов Бэнер. Хэджи чок сау. Может, я сначала включу на азербайджанском потом? Да, азербайджанском, да. Элиш сюкире. Давай, давай песню. Mamam burada affanır. Menden çok sevin. Helalik. Çok sağ ol üreğim. Cibin dolu olsun. Hakikaten. Çok sağ olun. Anam da burada kışkırır ki, kışkırıyor. Başka vatakta deyir ki, Allah bərəkət versin, cibi dolu olsun. Çox sağ ol. Təşəkkür edirəm. Bibi, özün sən Bibi. Gəl Bibi, gəl. Bibi, bu idi da. Deyirəm də Bibi çıxacaq, ha. A, gözlə, mən bunu qoşmamışam. Qoşuram, ha. Qaşı, Bibi, bu idi, onu ziyan sana çıxıyor. Deyir ki, mən indi çıxsam, indi üzr istəyəcəksən. Eşitdin mamamı? Gözdən, hə, qoşuldu. Çıxsın görək də. Hə, bu dəqiqə elədiniz. Mənə cazə vermirəm. Mama üçündür. İşim, ayla gedir işim. Bugün senin ad günün. Bugün senin şad. Hiç benim ad günümde o kadar hediyeler olmuyor be, Allah hakkı. Ben TikTok'a girdim.